Ey Həsən İbn Əli, ey Həsən İbn Əli, mübarək bir ayda, mübarək bir gündə göz açdın dünyaya. Mübarək bir cütlüyün, xeyir bərəkətli bir ailənin ilk övladı olaraq, Ramazan ayında, Allah ayında, atan Əli, anan Fatimə, biri Peyğəmbərin əmsi oğlu, digəri qızı, birinə dünya və axirət qardaşımsan söyləyir, digərinə canımın parçasısan deyir. Birinə səni yalnız mömin olan kəs sevər buyurub, digərinə Fatiməni razı salan Allahı razı salıb deyir. Birinə, ey Əli, səninlə yalnız münafiq olan kəs düşmən olar söyləyib, o birinə Fatiməni qəzəbləndirən Allahı qəzəbləndirib deyir. Ey Həsən İbn Əli, babanın üzündə güllər açdı, sənin doğum müjdəni eşidən zaman. Mübarək çöhrəsi işıqlandı sevincdən. Cəbrail indi səmadan, Rəbbindən ona salam yetirdi, təbrik etdi. Dedi ki, Əli səninlə Harun Musa ilə olan kimidir. Əlinin oğluna Harunun böyük oğlunun adını qoy. Ey Həsən İbn Əli, adını Allah qoydu. Qulağına onun elçisi azan oxudu. Dünya və axirət qadınlarının seyyidəsi Fatiməsi sənə süd verdi. Bütün mömin kişilərin, qadınların əmiri Əli səni qucağına aldı, bağrına bastı. Ey Həsən İbn Əli, sən Əhl-i Beyt Gülüstanının ilk təravətli yaz çiçəyisən. Sən Allah ailəsinin ilk övladı, sən Allah bağının ilk meyvəsisən. Ətirli, dadlı, həyat verən və həmişə yaşar. Ey Həsən İbn Əli, sən cənnət gənclərinin sərvərisən, öndərisən, böyüyüsən. Söyləyib bunu Allahdan xəbər gətirən o böyük elçi, sənin baban buyurub, sən və qardaşın haqqında. O səni öpər, əzizləyər, köksünə sıxardı. Sənin dəyərli bir Allah neməti olduğunu buyurardı hər kəsin önündə, hər kəsin yanında. O sənə baxardı mehriban, bir dünya sevinç və təbəssümlə. Buyurardı, qəlbimin meyvəsisən Həsən, gözümün işığısan Həsən. Səni boynuna mindirər, gəzdirərdi və bunu hər kəs görürdü. Hər kəs onun sənə olan sevgisindən xəbərdar idi. Bir gün birisi gördü ki, baban yolla gedir, sən də onun çeynində. Sevinclə sizə baxaraq dedi, nə gözəl miniyim var ay Həsən. Baban da təbəssüm edərək ona söylədi, minici də gözəldir qardaşım. Və o namaz qılarkən gəlib onun boynuna minərdin. O səcdəsini uzadardı. Sonra yavaş-yavaş başını qaldırar, səni yıxmamaq üçün ehmalca yerə qoyardı. Və o namaz qılanda sən onun ayağına toxunardın. O da sənin onun ayaqları arasından rahat keçib qayıtmağın üçün ayaqlarını biraz geniş açardı və sən beləcə Rəbbinin cənnət bağında o yana qaçar, bu yana qaçardın. Ey Həsən İbn Əli, sənin baban Məhəmməd, Allahın salamı ona və onun ailəsinə olsun, özündən və öz başına heç bir söz söyləmədi. Nə söylədisə, Allahdan söylədi. Nə danışdısa, Allahdan danışdı. İnsanları yalnız Allaha tərəf dəvət elədi. Ona sarı səslədi. Yalnız Allah yolunda sevdi və yalnız Allah yolunda düşmən oldu. O atan, anan, sənin və qardaşın haqqında buyururdu. Bunlar mənim əhl-i beytimdir, ailəmdir. Onları sevən məni sevib, onlarla düşmən olan mənimlə düşmən olub. Quranla əhl-i beyt qiyamət günü cənnətdə Kövsər hovuzunun yanında mənim yanıma gələnədək
bir-birindən ayrılmayacaqlar. Ey insanlar, yolunuzu azmamaq, müsəlman olaraq qalmaq istəyirsinizsə, Quranla Əhl-i Beytin hər ikisindən möhkəm yapışın. Heç birindən ayrılmayın, uzaq düşməyin. Və o, Əhl-i Beyti Nuhun gəmisinə bənzədərək buyurdu: Mənim Əhl-i Beytim Nuhun gəmisi kimidir. O gəmiyə minən qurtuldu, minməyən qərq oldu. Ey Həsən İbn Əli, Allah Cəbraili öz elçisinə göndərir və ona deyir: Allahın istəyi siz Əhl-i Beytdən hər bir pisliyi uzaq etmək və sizi tərtəmiz saxlamaqdır. Müsəlmanları maraq bürüyür. Söhbət kimlərdən, hansı evdən və onun əhlindən gedir? Ümmətin yol göstərəni olan Allahın o böyük elçisi, insanları qaranlıqlardan aydınlığa çıxaran, o düz yol göstərən öndər, 6 ay hər səhər sənin, atanın, ananın və qardaşının yaşadığı evin önünə gələr və bu ayəni oxuyardı. Bununla da Allahın Əhl-i Beyt dedikdə, kimləri nəzərdə tutduğunu göstərmiş olardı. Və sən də, ey Həsən İbn Əli, atan, anan və qardaşın kimi hər bir qüsurdan, nöqsandan, hər bir günahdan və səhvdən və bir insan üçün eyib sayıla biləcək hər bir işdən və əməldən tərtəmizsən. Və sən də atan, anan və qardaşın kimi tərtəmiz olmaq istəyənlərin örnəyi və təmizliyə doğru yol göstərənisən. Ey Həsən İbn Əli, baban Allahın o böyük elçisi müsəlmanları, ümmətini sənə doğru səsləyirdi. Səni sevməyə, səni əzizləməyə çağırardı. Buyurardı ki, onun yolu mənim yolumdur. O mənim yolumu yaşadacaq, mənim yolumda savaşacaq, mənim yolumda barışacaq. Və əslində, ey Həsən İbn Əli, nə sənin yolun vardı, nə də ki onun. Yol bir yol idi, o da ki Allah yolu. Quranımız buyurur: Hər kəs Peyğəmbərə itayət etsə, həqiqətən də Allaha itayət edib. Və buyurub, de ki, əgər Allahı sevirsinizsə, mənə itayət edin ki, Allah da sizi sevsin. Ey Həsən İbn Əli, onda hələ balaca idin, 5-6 yaşında. Babanın arxasınca gəzirdin. Onun məclislərində iştirak eləyərdin, sözlərini dinləyərdin, yaddaşına həkk eləyərdin. Sonra evə tələsərdin, anan Fatimə qapını açır və siz göz-gözə gəlirsiniz. Sənin üzündə təbəssüm, gözündə sevinç, o da sənə baxır. Bir dünya məhəbbət, bir dünya qürur. Həmişəki sual və oxşar cavab. Babam bugün nə danışdı? Dedi ki, və beləliklə də əyləşər, danışar, danışardın. O da diqqətlə dinləyərdi. O sənə baxar, sənin timsalında atasını, atasının timsalında Cəbrailı və Cəbrailin timsalında Allahı görərdi. Və Allahın səsini sənin səsinlə dinləyərdi. Və sən Allahın elçisinin elçisi idin, ey Həsən, Fatiməyə doğru. Və artıq o heç kimi görməz və heç nəyi eşitməzdi. Göylərin qızı Allahın elçisinin dəvəti ilə vətənin çəmənzarının seyrinə dalmışdı. Ey Həsən İbn Əli, sən Əli və Fatimə məktəbində böyüyür, boya başa çatırdın. Onların danışığı, sözü, hərəkəti, baxışı, susması, dinləməsi və hər bir hərəkəti canlı bir örnək, həyat verən bir məktəb idi. Anan səninlə oynayarkən sənə deyirdi: Həsən, atana oxşa.
zəncirləri aç haqqın boynundan və beləcə sən haqqa itayət, batilə isə qəzəblə böyüyürdün. Və sən bu ailədə Allaha və Allahdan olanlara, Allaha doğru olanlara məhəbbət və sevgi ilə boya başa çatırdın. Allahdan başqasını könlündən silirdin, atırdın. Ey Həsən İbn Əli, bugün anan Fatimə evdə təkdir. Eşikdən səs gəlir. Atasının səsidir. Peyğəmbərimizin. Gəlmək üçün icazə istəyir. Salamlaşıb görüşürlər. Atası ona deyir: Fatimə, özümü halsız hiss eləyirəm. Yəmən əbasını üstümə sər, biraz uzanım. Anan əbanı babanın üstünə sərir. Çəkilir kənara, qıraqdan baxır. Onun bədirlənmiş ay kimi parlayan nurlu simasına tamaşa eləyir. Baxır, baxır, yenə də baxır. Peyğəmbərə baxmaqdan doymaq olarmı? Birazdan, ey Həsən İbn Əli, sən gəlirsən. Anana salam verirsən. O cavab verir: Salam mənim balam, ay gözümün işığı, ay qəlbimin meyvəsi. Sən ona deyirsən: Ana, evdən nə gözəl ətiriyi gəlir, babam gəlib. O deyir: Bəli, babandır, oradadır, əbanın altında. Sən yaxın gedərək ədəblə salam verirsən. Onun yanına girmək üçün icazə istəyirsən. O sənə cavab verir: Salam oğlum, ey cənnətdə hovuzumun sahibi, gəl. Və sən onun yanına girirsən, onu qucaqlayır və cənnət ətrini duyursan. Ey Həsən İbn Əli, və qardaşın gəlir, Hüseyn, və atan gəlir, Əli, və anan gəlir, Fatimə. Hamınız bir yerə cəm olursunuz. Baban bir əli ilə əbanı tutaraq, o biri əlini səmaya qaldırır. Ey Allah, bunlar mənim əhl-i beytim və yaxınlarımdır. Canları mənim canım, qanları mənim qanımdır. Onları narahat eləyən şeylər məni narahat eləyir. Onlara əziyyət verən şeylər mənə əziyyət verir. Onlarla savaşanla savaşdayam mən. Barışda olanla barışdayam mən. Onlara düşmən olanla düşmən olur. Onları sevəni də sevirəm. Onlar məndəndir, mən də onlardan. Xeyir bərəkətini, rəhmətini, mərhəmətini və razılığını mənə və onlara nəsib et. Onlardan çirkinliyi uzaq et və onları gözəl şəkildə təmiz saxla. Allah açır göyün pərdələrini, deyir mələklərinə və göyün, səmanın sakinlərinə müraciətlə: Ey mənim mələklərim və ey səmalarımın sakinləri, mən yeri göyü, parlayan ayı, saçan günəşi, dövr edən, hərlənən, üzən səyyarələri, axan, coşan, çağlayan, dalğalanan dənizləri, gölləri, çayları, irmaqları, hər şeyi və hər şeyi Fatimə, atası, yoldaşı və uşaqlarının hörmətinə və sevgisinə görə yaratmışam. Və bu hadisə, ey Həsən İbn Əli, dillərə dastan oldu. Kisa hədisi adı ilə məşhurlaşdı və onu Peyğəmbərimizin yol yoldaşı Cabir ibn Abdullah Ənsari söylədi Fatimənin dilindən. Ey Həsən İbn Əli, o gündə, o əba günündə, o kisa günündə atan Əli, baban Peyğəmbərdən soruşub: Ey Allahın elçisi, bizə xəbər ver bilək, bizim bu məclisin Allah yanında dəyəri nədir? Və Peyğəmbərimiz qiyamət gününə kimi
dəyər istəyənlərin dəyər verə biləcəyi, söz eşitmək istəyənlərin dinləyə biləcəyi və yol görmək istəyənlərə yol olan bu mübarək kəlamı söyləyib. Ey Əli, məni peyğəmbərliyə seçən Allaha and olsun ki, bütün yer üzündə bizi sevənlərin və bizim ardıcıllarımız olanların toplaşdığı elə bir yer yoxdur ki, orada bizim bu hadisəmiz danışılsın. Amma Allah oradakı qəmlilərin qəmini, qüssəlilərin qüssəsini dağıtmamış, sıxıntılarını həll eləməmiş, ehtiyaclıların da ehtiyacını verməmiş olsun. Və bu zaman, ey Həsən İbn Əli, möminlərin əmiri, Allahın şiri, gecələrin abidi, gündüzlərin mücahidi o böyük insan, sənin atan Əli vəcdə gələrək coşdu və şövq ilə dedi. Ey Allahın Rəsulu, and olsun Kəbənin Rəbbinə ki, biz də, bizim ardıcıllarımız da qurtulduq. Ey Həsən İbn Əli, sən 7 yaşında olarkən atamızı itirdik, Rəbbimizin o böyük elçisini. Müsibətə düşdük, yerlə göy arasında əlaqə itdi, vəh kəsildi, daha yer üzündə Allahdan xəbər gətirən heç kim yox idi. Və bu itki, qiyamət gününə kimi əvəzi gəlməyəcək bir itki idi. Və o neymət, bənzəri olmayan neymət idi. Onun dünyamızı tərk eləməsi ilə yer üzünə qaranlıq çöktü və bu qaranlıqda bayquşlar, çaqqallar, canavarlar ulaşmağa başladı. Ümmətin üzərində qara yellər əsdi. Müsəlmanlar arasında dərin bir parçalanma yarandı. Və biz o gün düz yoldan ayrı düşdük. Yalnız Peyğəmbərimizin sözünə qulaq asan, sizinlə, sizin yolunuzda olan, sizin sevginizlə qalanlar qaldı. O birlər itdilər, getdilər, çıxdılar, uzaqlaşdılar. Ey Həsən İbn Əli, babandan sonra dəyərli anan, ən üstün qadın Həzrət Fatimə bir neçə aydan artıq yaşamadı. Babansız qala bilmədi. Dünya ona dar gəldi, dar edildi və sən o neçə ayda ananın yanındaydın. Onunla gedərdin, onunla qaydardın. Birlikdə Mədinədən, şəhərdən kənara çıxar, Uhud şəhidlərinin və əmsi Həmzənin qəbrini ziyarət eləyərdiz. Və sənin anan köçənlər, gedənlər üçün darıxardı, ağlayardı, həm də çox ağlayardı və sən bunu görürdün. Babandan sonra qəm-qüssə karvanı Fatiməyə hücum çəkdi. Qara kölgələr onun tənha mənzilinə doldu. O da istədikləri dünyanı onlara bağışladı və dünyamızdan köç etdi. Getdi cavan yaşında. Ey Həsən İbn Əli, anandan sonra atanla, qardaşınla və bacın Zeynəblə tək qaldız. Bu doğma şəhər Fatiməsiz necə də tənha idi, necə də qəribdi, necə də solğun görünürdü. Və indi Mədinənin küçələri, bağları yeni bir tənha insanı daşıyırdı. Atan Əlini. Və sən onun tənhalığına şahid idin. Və sən onun da kölgəsini izləyirdin. Və sən onun da köməyi, dayağı idin. O da səni özündən ayırmaz, uzaq saxlamazdı. Sən səfərlərdə, döyüşlərdə, hər yerdə onunla birgə idin və onun sağ qolu idin. Döyüşlərdə amansız mübarizən görənləri heyrətləndirirdi. Düşmənin hansı cinahına hücum çəkirdinsə, pərən-pərən salırdın. Və sən
Allahın şirinin oğlu, qoşunun sərkərdəsi, şir oğlu şir idin. Ey Həsən İbn Əli, kəlamın Quran, yolun Quran, yol göstərənin Quran, rəhbərin Quran. Sən yatarkən Quran oxuyurdun, oyanarkən Quranla oyanırdın. Yol yeriyərkən Quran bağçalarında yol gedirdin. Dayanarkən Quran mənzillərində dayanırdın. Quran sənin yeməyin və içməyin, Quran sənin qılıncın və qalxanındır. Danışarkən dilin, susarkən qəlbin Quran oxuyurdu. Quranla nəfəs alır, Quranla nəfəs verirdin. Quran sənə həyatın qaranlıq yollarında işıq və Allaha doğru gedən düz yolda qırılmaz möhkəm bir bağ idi. Quran sənin gözünün işığı idi, ey Həsən. Və sən heç vaxt Qurandan ayrı düşmədin. Buyurdun ki, bu Quranda hidayət çıraqları işıq saçır. Qəlblər onun bələdçiliyi ilə şəfa tapır. Buna görə də qəlbi onun nuru ilə işıqlandırmaq, göstərişləri ilə möhkəmləndirmək lazımdır. Yolçular nurun aydınlığında qaranlıqlardan keçib getdikləri kimi, qəlblər də düzgün düşüncə ilə işıqlı qalır və doğru yol tapır. Və sən Qurandan heç vaxt ayrı düşməyən ailədən idin. Baban necə də gözəl buyurmuş və onun sözləri necə də doğru çıxmışdı. Ey Həsən İbn Əli, Allahdan xəbərdir Quran, ən böyük dəyərdir Quran. Ey Həsən İbn Əli, dilində əzbərdir Quran, dinində rəhbərdir Quran. Ey Həsən İbn Əli, Allahdan xəbərdir Quran, ən böyük dəyərdir Quran, dilində əzbərdir Quran, dinində rəhbərdir Quran. İncidir sözdən toxunub, yad könüldə yoxdur yeri, yad nəfəsindən qorunub. Bənzəri yox, tək yeganə gövhərdir. Susuz dünya səhrasını, cadar-cadar torpağını suvaran, sirab eyləyən, aşıb daşan, həyat verən kövsərdir. Tükənməyən sərvətdir. Bir əbədi dövlətdir. Kəsilməyən neymətdir. Coşub daşan hikmətdir. Dadlı, şirin söhbətdir. Nur, işıq, bəsirətdir. Dəyişməyən həqiqətdir. Sevgi, sevinç, rəhmətdir. Bəndəsinə diqqətidir Allahın. Şəfqəti, məhəbbətidir Allahın. Cah-cəlalı şöfqətidir Allahın. Möcüzəsi, tövhəsidir Allahın. Ah, Quran, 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 dərdlərə dərmandır Quran, canlara can, candır Quran, candır Quran, candır Quran. Ey Həsən İbn Əli, Quranla danışardın, Qurandan söz açardın. Quranla öyünərdin, Quranla fəxr edərdin. Əmrinə baş əyərdin, haqq yolunda gedərdin. Quran iftixarındır, dövlətindir, varındır, yazındır, baharındır, izzətindir, şanındır, ürəyindir, canındır. Və iftixarı, dövləti, varı, yazı, baharı, izzəti, şanı, ürəyi, canı Quran olan millət və ümmət kasıb deyil, varlıdır. Aşağı deyil, yuxarıdır. Geri deyil, irəlidir.
zəif deyil, güclüdür. Dünən deyil, bugündür. Yenilməzdir, əyilməzdir, əzilməz. Gözü zirvələrdədir. Quranla yaşayanlar yamac deyil, ətək deyil, zirvədir. Kitabı Quran olan müsəlman yamsılamır, təqlid eləmir. Öncüldür, öndədir, örnəkdir, öndər. Ey Həsən İbn Əli, və sən buyurmusan, əgər bu dünyada Qurandan başqa heç nə olmasa da, onu özünüzə rəhbər götürün. İnsanların Qurana ən layiqlisi, Quranı əzbərləməsə belə, ona əməl eləyəndir. Qurandan ən uzaq olan kəs də Quranı oxusa da, ona əməl etməyən kəsdir. Ey Həsən İbn Əli, Qurandan ayrı düşdük. Sizdən ayrı düşən gün. Ayrı düşdük, ayrıldıq. Bölük olduq, bölündük, parçalandıq. Qarşıdaydı odlu yarğan, görmədik. Gözümüzü kör elədi cəhalətimiz, bilmədik. Yadlara üz tutduq, yad olduq, yağmalandıq. Sayımız çoxaldı, dövlətimiz artdı, böyüdü. Lakin Allahdan olan iman və İslam payımız azaldı. Mənəviyyat və təqvadan doğan izzət və böyüklüyümüz əksildi, kiçildi və kiçik, az, mənasız, ötəri dünya həyatı, işləri və məşğuliyyətləri ilə məhdudlaşdı. Bu yolda yarışdıq, biz bu yolla barışdıq, halbuki Allah demişdi, dünya həyatına mı razı oldunuz? Və biz, ey Həsən İbn Əli, Quranın bizə onlara itaət eləməyi əmr buyurduğu, əmr sahibləri ilə əmr verənləri dəyişik saldıq, dəyişdik. Beyyət etdik, zillət çəkdik. Boyun əydik, boyundan olduq. Olanlar da o gün oldu. Baş verənlər də onda baş verdi. O gün bugündür, ey Həsən İbn Əli. Əyildi İslamın qaməti, dəyişdi istiqaməti. Yolu göstərməli olan İslam yeri göstərdi. Göyə qaldırmalı olan din yerə çaldı. Çünki İslam və Quranın həqiqət və mahiyyəti təhrif olunmuş, dəyişdirilmişdi. Üzdə və zahirdə hər şey yerli yerində, qaydasında, içdən isə boş və cansız. Atan Əlinin buyurduğu kimi, din tərsinə çevrilmiş bir kürkə dönmüşdü. İstitmir, qorumur, həyat və güc vermir, aram etmirdi. Allaha sarı səsləməli olanlar Allahın məzlum, məhrum, məhkum, məsum bəndələrini öz məscid, mehrab, minbər və mərkəzlərinə səsləyirdilər. Ey Həsən İbn Əli! Allaha doğru gedən yol hoqqabazların, kələkbazların qapısında dalan olub bitirdi. Onlar da şeytan kimi Allah yolunun ortasında əyləşib, haqqa sarı üz tutan, Allaha doğru yol alanların yolunda maniyəyə çevrilmişdilər. Ey Həsən İbn Əli, buyurmuşdun, tam əmin olun ki, siz hidayətin xüsusiyyətini bilməyincə, təqvanın nə olduğunu bilməyəcəksiniz. Kənara qoyduğunuz Quranı tanımayınca, Quranın əhd peymanına sarılmayacaqsınız. Quranı təhrif etmiş şəxsləri tanımayınca, onu lazımi şəkildə oxumayacaqsınız. Bunların hamısını bildikdən sonra, bidət və zor gücünə irəli sürülən şəxsi mülahizəni tanıyacaq, Allaha yalan isnad etmə və təhrifin nə olduğunu dərk eləyəcək, süqut edən şəxsin necə süqut eləyəcəyini biləcəksiniz. Nadanlar sizi cəhalət və nadanlığa sürükləməsinlər. Onu bu işin əhli olan kəslərin yanında axtarın. Onlar nur saçan özəl mənbələrdir,
və insanlar nuru onlardan götürür. Onlar arxalarınca gediləsi vacib olan imamlardır. Onların vücudu sayəsində elm əbədi yaşayır, nadanlıq məhv olur. Ey Həsən İbn Əli, nə olacaq bu dünyanın axırı? Hara gedir bu dünyanın axırı? Çarə nədir? Əlac nədir? Yol nədir? Elə beləmi qalacaq? Bəs Allahın vədi? Bəs babanın müjdəsi? Nə vaxt çıxar qaranlıqlar aydınlığa? Nə vaxt doğar dan ulduzu? Sökülər dan yeri? Açılar üfüqlər? Doğar al şəfəqli nurlu sabahlar? Hardadır hidayət və zəfər bayrağını dalğalandıran? Hardadır sonuncunuz? Son ümid və son arzu? Gözlənilən, gözlədilən, gizlədilən o həqiqət, unudulmuş, unutturulmuş, yaddan çıxmış və çıxarılmış o gerçək vəd. Ey Allah, onunla dinində məhv edilmiş həqiqətlərə yenidən can ver. Kitabında təhrif edilmiş gerçəkləri dirilt. Gizlədilmiş hökmlərini üzə çıxar. Qoy ki, dinin onunla və onun əli ilə yenilənsin. Saflaşsın, tərtəmiz olsun, durulsun, dirilsin, doğulsun və doğrulsun. Onda nə bir şübhə qalsın, nə də bir şəkk oyansın. Nə bir batil, nə bir bidət yaşansın. Ey Həsən İbn Əli, buyurmusan, Allahın kitabında hər şey ətraflı izah edilib. Ona heç bir batil yol tapmayıb. Biz Qurana söykənən heç bir şeyin yozumunda səhvə yol vermirik və onun həqiqətləri barədə yəqinə malikik. Buna görə də bizə tabi olun. Çünki bizə tabi olmaq Allaha, Peyğəmbərə və əmr sahiblərinə itaətə aid olduğu üçün hamıya vacibdir. Ey Həsən İbn Əli, Allaha itaət və onun sevgisini qazanmaq, Allaha öz bəndəliyini izhar etmək yolunda özünü məşəqqət və əziyyətə salırdın. Dəfələrlə həccə miniksiz, dəfələrlə piyada, dəfələrlə ayaqyalın getmişdin. Bugün Mədinəni Məkkəyə birləşdirən yollar və cığırlar var. Dağlar, dərələr, təpələr var. Düzlər, düzənliklər, daş kəsəkli, çınqıllı yollar var. Sənin o gedişinə şahiddir hamısı. Hamısının yadındadır sənin o gedişin. Ey Həsən İbn Əli, siz Allah ailəsi, dünyanı könlünüzdən silib atmışdınız. Köç edəcək adamın yaşadığı kimi yaşayırdınız dünyada. Aza qane olur, kiçiklərlə kifayətlənirdiniz. Var olanların hamısının Allaha məxsus olduğunu bilirdiniz. Allaha məxsus olanın Allah yolunda xərclənməsindən daha gözəl nə ola bilərdi ki? Sən də məhz bunu eləyirdin. Yaşadığın müddətdə bir neçə dəfə bütün varını, yoxunu, sahib olduğun hər şeyi, hətta xırda pullarını belə Allahla yarı bölmüşdün. Bir qismini özünə, öz zəruri yaşayış xərclərinə saxlamış, digər bir qismini isə Allah yolunda ehtiyaclı insanlara vermişdin. Sənin kimi insanların varlığıyla dünya cənnətə dönür, ey Həsən İbn Əli. Bu dünya səninlə, sizinlə və sizin kimi olanlarla var. Və sizin olmadığınız dünya yoxdur. Siz kasıbların ümid yeri, ehtiyaclıların baharıydınız. Onlar sizə və sizin yaşayışınıza baxmaqla toxtaqlıq tapırdılar. Və sənin kimi insanlar olsaydı, dünyamız bu kökə düşməzdi. Bu qədər ehtiyaclı insanlar olmazdı. Uşaqlar, analar, qadınlar, qocalar gözü yaşlı qalmazdılar. Bir qarın çörəyə, bir qurtum suya.
Ey Həsən İbn Əli, dünyanın həqiqətini dərk etmiş insan sənin kimi yaşayır. Sənin yolundan gedir və sənin amalına iqtida edir. Atan Əli xilafət kürsüsündə indi hər biri ayrıca bir ölkə olan böyük bir dövlətin yeganə xəlifəsi idi. İnsanların xoşbəxtliyini və rifahını düşünən, insanların rahat olması yolunda özünü əziyyətə salan bir insandı. Və o sənin atandı. Geyindiyi cəmi bir dəst paltar, ayağında yırtıq sökük nəleyin. Paltarını yuyardı, yudurdardı. Tam qurumağa imkan tapmamış geyinərdi. Məscidə gedərdi və görərdilər minbərdə çıxış edə-edə qolunu yelləyir. Bəziləri başa düşməzdi, soruşardılar. Bilənlər deyərdilər, paltarını qurudur. Və o sənin atandı, Əli idi, yırtıq nəleyinini dəfələrlə yamatmışdı. Artıq yamatdığı adamdan da utanmışdı. Çünki o demişdi, atmayacaqsanmı bunu? Köhnəlib, əldən düşüb. Ona söyləmişdi atan. Gecə keçər, qaranlıq sovuşar, sübh açılar, insanlar gecə yola düşənləri öyər. Ey Həsən İbn Əli, bir nəzər sal bu Həsənsiz, Hüseynsiz, Əlisiz, Fatiməsiz və Məhəmmədsiz qalmış dünyamıza. Sizsiz qalmış və sizsizləşmiş bu dünyaya rəhminiz gəlsin. Verilən neymətlərin qədrini bilməyən, hörmətini saxlamayan, şükrün etməyən bu iri cüssəli uşaqları bağışlayın. Özlərini hər şeyi bilən sayan bu nadanları, bu cahilləri əhv eləyin. Bizə rəhm eləyin. Ey Həsən İbn Əli, dünyanın axırına çıxdıq. İnsanlar, heyvanlar, ağaclar və bitkilər əlimizdən cana doyub. Səmadan qan yağır. Dənizlər təlatümə gəlir. Dalğalar üz tutub hönkürür sahilə doğru. Ey Həsən İbn Əli, təəccübdən torpağın bağrı çatlayıb, ağacların kökü, budağı quruyub. Xoş avazlı bülbüllər susub. Ey Həsən İbn Əli, bizi əhv eləyin. Ey Həsən İbn Əli, biz bilmədik öz əlimizlə yanar işıqları, çıraqları söndürdük. Qaranlıqda qaldıq, qaraldıq. Ey Həsən İbn Əli, bu qaranlıq dünyamıza o parlayan günəşimizi yenidən doğurun. Ey Həsən İbn Əli, kimsəsizik, yalqızıq, tənhayıq. Milyard tənhalara rəhm eləyin. Cisimləri bir yerdə, ruhları və fikirləri bir-birindən çox uzaq bu insanlara acıyın. Ey Həsən İbn Əli, sizi sevən Allahı sevib və sizinlə düşmən olan Allahla düşmən olub. Hər kəs Allahı sevirsə, sizi sevəcək. Və Allahı sevməyən sevə bilməz sizi. Sizi sevmək sadəcə bir iddia deyil. Sizin getdiyiniz yolu getmək, sizin əmrlərinizə itaət etmək və qadağalarınızdan çəkinməklə olur. Bir gün bir nəfər sənə dedi, mən sizin ardıcıllarınızdanam. Sən ona cavab verdin. Ey Allahın bəndəsi, əgər bizim əmr və qadağalarımıza itaət eləyirsənsə, doğru deyirsən. Yoxsa belə bir yüksək mərtəbəni iddia eləməklə günahlarının üstünə günah artırma. Sadəcə de ki, mən sizi sevənlərdənəm və sizin düşmənlərinizin düşməniyəm. Belə olsan, səni yaxşı yolda olan insan saymaq olar. Ey Həsən İbn Əli, sizin Allahla qohumluğunuz yoxdur və sizin Allah yanında hörmətiniz yalnız onun bütün əmrlərinə qeyd şərtsiz əməl eləmək və bütün qadağalarından heç bir istisna olmadan çəkinməyinizə görədir. Siz nəfsinin və nəfsinə uyanların itayətindən sıyrılmış, ayrılmış və yalnız Allahın bəndəsi, ona qul olaraq yaşamısınız.
Allaha qul olan və Allaha itayət yolunda olanlar, Allahın qadağalarından çəkinənlər sizin yanınızda əziz, dəyərli, bunun əksinə olanların isə sizin gözünüzdə bir dəyər və qiyməti yoxdur. Sevgi iddia ilə ölçülmür. Sevgi sübut və fədakarlıq istəyir. Və onun ən böyük sübutu həyatın hər bir sahəsində sevdiyin insan kimi yaşamaq, sevdiyin insanla eyniləşmək və onun kimi ölməkdir. Buna görə də ey böyük insan, sizinlə bağlı ziyarət mətinlərində oxuyuruq. Ey Allah, mənim həyatımı Məhəmməd və ailəsinin həyatı, ölümümü də Məhəmməd və ailəsinin ölümü kimi et. Ey Həsən İbn Əli, sən təklənməyin və tək qalmağın nə demək olduğunu çox yaxşı bilirsən. Babanın tək qaldığını da görmüsən. Babandan sonra ananın təkləndiyini də görmüsən. Sonra atanın təklik və tənhalıq günlərini, illərini yaxından görmüsən. Və nəhayət budur. Özün də tək qalmısan. Yaxşıların taleyinə tənha qalmaqmı yazılıb, ey Həsən İbn Əli? Görəsən onlara təkliyimi yaraşırdı. İnsanlar yaxşıları tək qoymaqla onlara heç bir zərər vura bilməzlər. Çünki onların tək və vahid Allahı var. Və Allah dərgahına sığınan və Allahın vədləri ilə qəlbləri isinənlər heç vaxt tək qalmırlar. Onların təklənməyi və tək qalmağı, tək qoyanların özləri üçün bəla və müsibətdir. Ey Həsən İbn Əli! Və bir səhər çağı, tənha bir insan da Allah evi məsciddə başından vurulan zəhərli qılıncla dünyadan köçəcəkmiş. Sənin atan. Bundan qabaq, atanın başına yığışanlar, sonra onu tək qoyduğu kimi, indi də sənin başına yığışdılar və sonra da səni tək qoydular. Allah üçün, Allahın dinini qorumaq və yaşatmağa görə savaşa qalxdın. Lakin Allahın dininin müdafiəsinə qalxan olmadı. Hücum çəkib qarınları və gözləri heç vaxt doymayacaq insanları pərən-pərən salmaq, köməksiz qalmış din və dindarları onların əlindən xilas eləmək istədin. Lakin ətrafına baxdın, heç kim yox idi. Heç kim. Sənə kömək vəd edənlər səni tənha qoymuşdular, tənha. Dindən və dini müdafiə eləməkdən danışanlar Allahın dinini tək buraxmışdılar. Və bu dinsizlər səni tərk etməklə kifayətlənmədilər. Olduğun çadıra hücum çəkdilər. Olan qalanını qarət etdilər. Və hətta səni, ey sərvərim, yaralamaqdan belə çəkinmədilər. Və atan kənara necə çəkilmişdisə, ey Həsən İbn Əli, sən də o cür çəkildin. Və atan necə köməksiz qalmışdısa, sən də o cür qaldın. Qardaşın Hüseyin demişdi, adi vaxtda hamı dindən danışır. Dindən bir zərər görmədikləri vaxtacan və ondan xeyir gördüyü müddətcə hamı dindardır. Lakin elə ki dinlə bağlı, dini müdafiə eləməklə bağlı, dini həyat yaşamaqla bağlı bəla və çətinliklə üzləşirlər. Dindarlar azalır. Ey Həsən İbn Əli! Qarnı və gözü heç vaxt doymayan o kafir oğlu kafir, dinsiz oğlu dinsiz, münafiq oğlu münafiq, sənin baban Peyğəmbərin məscidində, bütün müsəlmanların gözü önündə, Peyğəmbərin minbərinə çıxaraq, sənin məcbur qalaraq, onunla bağladığın sülh müqaviləsini parçaladı və ayağının altına atdı. Allah onu parçalasın. Qiyamət günü Allah onu ayaqlar altına salsın. Onda heç kimdən səs çıxmadı. Heç kim etiraz eləmədi. Kimi canının,
kimi də malının və sərvətinin qorxusundan. Bugün bir vaxt o axirətin oğlu olduqlarını iddia eləyənlər və Allah Rəsulunun ətrafında üzük halqası kimi birləşənlər, indi onun nəvəsini və onun canciyərini, canişinini tək qoymuşdular. Allahın o böyük elçisi əvvəlcədən müsəlmanlara xəbər vermişdi. Muaviyyəni nə vaxt mənim minbərimin üstündə görsəz, çəkin ayaqlar altına salın, tapdıyın. Lakin hamı onu minbərdə gördü və sükut etdi. Çünki vaxtında danışmalı olduqları yerdə susmuşdular. Və atan Əli o vaxt buyurmuşdu: birindən təəccüblü bir hərəkət gördünsə, bənzərini də gözlə. Ey Həsən İbn Əli, bu insanlara nə olmuşdu cənnət gənclərinin böyüyünü, Peyğəmbərin əziz nəvəsini, Peyğəmbərin gözünün işığını, qəlbinin sevincini tanımırdılarmı? Necə olurdu ki, belə bir böyük şəxsiyyəti gözü və qarnı doymayan birisi ilə müqayisə edirdilər? Dağıl, ey ruzigar, dağıl! Gör kimi kimlə müqayisə edirdilər. Cənnət bülbülünü cəhənnəm bayquşu ilə, cənnətin gül çiçəyini cəhənnəm zəqqumu ilə. Bəli, bəli, ey Həsən İbn Əli, işıqlılar və işığı sevənlər işığa doğru, alovlular və alovu, zülməti sevənlər də yanar oda alova və zil qaranlıq zülmətə doğru. Ey Həsən İbn Əli, sözlərin qan ağlayır, gözlərin yaş tökür. Şikayətin Allahadır və o nə gözəl vəkildir. Bəndəsinə kifayətdir. Bu sənin duandır namazın qunutunda. Bu sənin səsindir, həzindir, həzin. Bu sənin sözündür, dərindən dərin. Bu sənin ərzindir, göylərə doğru, Rəbbinə sarı. Ey o Allah ki, hökmranlığı sayəsində məzlum qələbə çalır, dərdli onun yardımından imdad diləyir. Sənin istək və iradən hər şeyi qabaqlayır. Əmrin tamamlanıb. Sən hər bir işə qadir, elədiklərindən xəbərdarsan. Ey hər bir qeybin yanında hazır, hər gizlidən xəbərdar, hər bir acizin sığınacağı. Ağıllar səni dərk etməkdə sərgərdan, elmlər sənin qarşında naqis və yetərsiz. Sən başlanğıcı olmayan həyat sahibi, əbədi və əzəlisən. Sən bildiyini çox gözəl bilirsən. Ondan xəbərdar, ona münasibətdə səbirlisən. Sıxıntıya düşmədən, onu üzə çıxarmağa və onun qarşısını almağa qadirsən. Hər şeyin başlanğıcı sənin istəyindən qaynaqlandığı kimi, hər şeyin qayıdışı da sənə tərəf. Hər bir dəstənin ürəyində olan məqsədləri üzə çıxaran, digər bir dəstənin qəlbində olan sirləri gizli saxlayan, verdiyin hər bir əmri gerçəkləşdirən, məhv olmamalı olan şeyi gecikdirən, öz qeybində olanları ağıllara diktə edən sənsən. Bütün bunları ona görə eləyirsən ki, məhv olanlar dəlillə məhv olsunlar. Dirilənlər dəlillə dirilsinlər. Həqiqətən, sən eşidən, bilən, tək və görənsən. Sən hamının yardım dilədiyi və təvəkkül etdiyi Allahsan. Sən mövlalıq etdiyin hər bir kəsin mövlasısan. Bütün işlər səndəndir. Sən bütün süslüklərə şahid, bütün ixtilaflardan xəbərdarsan. Sən nadanların kömək etməməsinə, onların fani dünyaya, arxasınca qaynar yandırıcı su gələn
cüzi nemətlərə meyil göstərmələrinə özün şahidsən. Sən özün görürsən ki, yoldaşlar mənə kömək etmədilər və bir dəstə dindən çıxdı. Yoldaş və köməkçisiz qaldım. Arxa və köməyimin olmamasından sənə sığınıram. Sənin himayədarlıq bağına sarılıram və sənə təvəkkül eləyirəm. Allahım, sən özün çox yaxşı bilirsən ki, mən səylərimi əsirgəmədim. Ondan boyun qaçırmadım. Lakin sonda yoldaşsız və yalqız qaldım. Buna görə də mən düşmənin, bu azğının azğınlığının və ardıcıllarımızın qanının axıdılmasının qarşısının alınmasında babamın yolu ilə getdim. Dünya və axirətimin işlərində rəhbərlərim diqqətli olduqları kimi, mən də diqqətli oldum. Onlar qəzəblərini udduqları kimi, mən də uddum. İşlərimi onların nizam-intizamı ilə qaydasına saldım. Onların yolu ilə getdim. Onların bələdçiliyindən istifadə elədim. Sənin yardımının gəlib çatmasını gözlədim. Sən haqqın köməyi, yardımçısısan. Hətta çox çəksə, düşmənin məhv edilməsi təxirə düşsə belə. Allahım, Məhəmmədə və onun əhli beytinə salam göndər. Düşmənlərimi hiləgərlərlə birlikdə əbədi əzaba yoldaş et. Doğru yol qarşısında onların gözünü kör et. Onları həzlər dəryasında sərgərdan et. Nəhayət, qəfildən canlarını elə al ki, xəbərsiz, aldanmış və qəflət yuxusunda olsunlar. Qalib etdiyin haqqın vasitəsilə yaxaladığın qüdrətin və aşkar etdiyin elmin hörmətinə sən kərəm və elm sahibisən. Və sənin evində bir satqın var, ey Həsən, həyat yoldaşın. Nə yolunun yolçusu, nə də yoldaşın. Ötəri dünya mənzilində rast olduğun bir təsadüf və heçlik, bir yoxluq və puçluq. Sənə zəhər verən də bu qadındır. Ciyərini parçalayan da bu qadındır. Atanın, ananın və babanın düşməninin, düşmən oğlu düşmənin casusu. Dünyanın əsiri, şeytanın qulu, qəlbi dünya yükü ilə doludur, dolu. Sənə zəhər verən də bu qadındır. Qəlbini parçalayan da bu qadın. Allahın, mələklərinin, peyğəmbərlərinin, salih insanların, ümmətin peyğəmbərinin və möminlərin nifrətini və əbədi lənətini qazanan da bu qadındır. Bu qadın, düşmənin şirin vədinə aldanan, amma vədə vəfa görməyən bu qadın, istədiyinə yetişməyən bu qadın, dünya və axirətdə zərərə uğrayan bu qadın. Ey Həsən İbn Əli, ən gözəl gün və ən gözəl ayda dünyaya göz açdın. Ən kədərli gün və ən kədərli ayda dünyadan köçdün. O böyük müsibət günündə, baban Peyğəmbərin dünyadan köçdüyü bir gündə, sən də bu fani dünyaya göz yumdun. Əbədi axirət dünyasına göz açdın. Babana, atana və anana qovuşdun. Ömrünün son anlarında əziz qardaşın Hüseyin sənin yanına gəlmiş, səni ölüm yatağında görərək, sənə baxaraq hönkür-hönkür ağlamışdı. Sən onu sakitləşdirmiş, aram etmiş və demişdin, sənin gününə heç bir gün və sənin müsibətinə heç bir müsibət çatmaz, ey Hüseyin. Ey Həsən İbn Əli, bugün o gündür. Sənin adını qoyduğun o gün. Bugün babanın xəbər verdiyi, sənin qardaşına dediyin gündür. Bugün Hüseyin günüdür. Sənin gününə gün çatmaz, ey Hüseyin. Bura Kərbəladır. Bəşəriyyətin ən yaxşı insanlarının qətlə yetirildiyi məkan. Və bu Hüseyindir, sənin qardaşın
və bu Zeynəbdir, sənin bacın. Hüseynin qarşısında qardaşı ilə üzbəüz. O bacısına ürək dirək verir, qəlbini aram edir, bildiklərini və inandıqlarını xatırladır, yadına salır. Ey bacı, sakitləş və aram ol, səbrini qoru, mətin ol. Dünya gəldi gedərdi, gəlib getməyən varmı? Hamı bu dünyada qonaqdır və bu dünya mənzil deyil, dayanacaqdır. Əgər bu dünya həmişə qalmaq və əbədi yaşamaq yeri olsaydı, Allahın dostları üçün olardı. Babam, atam, anam və qardaşım Allah yanında məndən daha üstün idilər. Lakin köçüb getdilər. Köçənlər, gedənlər təki. Ey Həsən İbn Əli, o sənin qardaşın idi. Qardaşların ən yaxşısı. Sən olan yerdə bir kəlmə də danışmazdı. Ondan sual soruşanları da sənin yanına göndərərək deyirdi ki, imamımız, böyüyümüz qardaşım Həsəndir, ondan soruşun. Heç nədə, hətta yol gedərkən belə səndən qabağa keçməzdi. Salam, ey aləmlərin Rəbbinin elçisinin oğlu, ey möminlərin əmirinin oğlu, ey Fatimə-i Zəhranın oğlu, salam, ey Allahın sevimlisi, Allahın seçilmişi, Allahın əmanətdarı, salam, ey Allahın hüccəti, dəlili, nuru, yolu, ey Allahın hökmünün bəyanı, izahı, ey Allah dininin köməyi, âli-cənab və paklanmış insan, yaxşı işlər, əməllər sahibi və etibarlı, vəfalı, sədaqətli insan. Salam, ey öhdəsində olan vəzifələri yerinə yetirən və əmanətçil insan. Dinin həqiqətini bilən, yol göstərən və yönəldən. Ey pak, pakizə və tərtəmiz insan, ləyaqət sahibi. Salam, salam ey şəhid, həmişə haqq və doğru olan. Ey Həsən İbn Əli.